Azərqaz İstehsalat Birliği gələn ildən fərdi ev, mənzil və obyektlərdə geniş texniki müayinələrə başlayacaq. Referans Azın məlumatına görə birliğin şöbə rəisi İlkin Behbudov bildirib ki, bununla bağlı vətəndaşlara əvvəlcədən bildiriş göndəriləcək. Texniki müayinələr qaz təchizatı haqqında qanun tətbiq edilməsi qaydalarına uyğun aparılacaq. Texniki müayinələr paytaxt daxil olmaqla bütün bölgələrdə həyata keçiriləcək. Aktın bir hissəsi istihlakçıya veriləcək. Bir ay müddətində istihlakçıya zaman veriləcək ki, aşkarlanan nöqsanların aradan qaldırmasını təmin etsin. Ciddi nöqsanlar aşkarlandığı zaman mavi yanacağın verilişi dayandırılacaq və qanunvericiliyə uyğun digər tədbirlər görüləcək.